Investaş şirkəti sizi salamlayır. Bugün Amerika'da açıqlanacaq inflyasiya göstəriciləri öncəsi investorların daha təmkinli davrandığı müşahidə olunur. Bu səbəbdən də dollar dünya birjalarında major valyutalar qarşısında üfüqi tendensiya sərgiləyir. Qeyd edək ki, inflyasiyanın 9,1%-dən 8,7%-ə qədər azalacağı proqnozlaşdırılır. Təhlillərə əsasən 107 bənd həddi səviyyəsindəki müqavimət səviyyəsini qırmaqda çətinlik çəkən dollar indeksində yüksəliş davam edərsə, 1 avro 1 dollar, 1 funt sterling 1 dollar 19 sent hədlərinə qədər ucuzlaşa bilər. Artan geosiyasi risklər və qlobal iqtisadiyyatlardakı yüksələn resesiya ehtimalları fonunda qızla tələb artmaqdadır. Hazırda 1790 dollar hədlərində ticarət olunan qiymətli metalın 1 uns üzrə qiymətinin 1810 dollara kimi bahalaşa biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.